David. Ha. Nə tərsən? Nəsirəm. David, döyüşəyə David. Yox, seçməsəm. Nə? Seçməsəm. Mənə döyüşmək istəmirsən? Hayır, seçməsəm. David, gəl məşq et, David. Yox, seçməsəm. Daha bax, döyüşəyə. Mənə bax, görəm, David. Ha. Bir bura bax da, David, niyə baxmırsan mənə? David, mənə niyə baxmaq istəmirsən? David. Ha. Bir bura bax, görəm. David. Ha. Mənə döyüşmək istəmirsən? Den görüm, deyəsən qapı döyülür, den görüm kimdir? Bu, Fatmacı gəldi. Gəlsən Fatmacı. Fatmacı. Gəl, gəl Davudla görüş. Boy, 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 Davud bala. Ay, necəsən, ay? Davud, necəsən, ay? Tanıdın mıyım yəni? Davud, Fatmacıya salam vermirsən, Davud. Ben vermeyeceğim. Bu. Ne diye Davud? Fatma cine tersen. İlk günü bana demetim olacağım. Da Davud baba beni saymayandan sonra bana salam vermeyenden sonra neter olacağım iyi. Ay. Ay beni tanımadın. Beni eşmişsin mi? Ay Davud. Fatma cine salam ver. Dedim salam Fatma cine. Gelin. Denen salam. De gördüm. Salam demeyeceğim. Oo, Fatma üçün senin küsücü yok. Davut sen onu ikinci sefer küsürür seni. Ben gelirim. Ben adamı yerine koymayandan sonra benim ne işim var ya burada? Ay. Yakış Fatmacı da git. Davut. Hı. Fatmacı için küsürdün. Fatmacı gitti evine bak. Davut. Hı. Fatmacı senin küstü. Küsü gitti. Bura bak görüm. Bura bak. Bura bak. Bir mənə bak görüm. Davud. Mənə bak. Aha.